Forbes jurnalı Azərbaycan Dövlət Təhlükəsizlik Xidməti tərəfindən həbs edilən Rusiyalı milyarder Ruben Vardanyanın iştirakı ilə İrəvanda və Qarabağda görülən xeyriyyə işlərinin siyahısını yayıb. Axaras xəbər verir ki, ilk növbədə 2022-ci ildə onun təşəbbüsü ilə Qarabağda yaradılan Biz və Bizim Dağlar Ərazi İnkişafı Agentliyindən bəhs olunur. Agentlik vasitəsilə Rubenin ailəsinin vəsaiti və donorların iyanələri hesabına 187 tondan çox ərzaq alınaraq Qarabağ sakinlərinə paylanıb. 187 000 dollara isə su təchizatı və istilik sistemləri alınıb. Kənd sakinləri üçün mobil ilkin tibbi yardım qruplarının yaradılmasına, o cümlədən elektrik nəqliyyat vasitələrinin alınmasına təxminən 110 min dollar xərclənib. 172 min dollar isə 10 yaşından kiçik 12 min uşaq üçün yeni il hədiyyələrinin alınmasına yönəldilib. Rubenin təsis etdiyi İdea Fondunun məlumatına görə, onun ailəsi və tərəfdaşları 2001-ci ildən 2023-cü ilə qədər Ermənistana, Qarabağa və s.yə 700 milyon dollardan çox sərmayə qoyublar. Qeyd olunur ki, İrəvanın iqtisadi inkişafına investisiyalardan əlavə, təhsilə, humanitar təşəbbüslərə, mədəniyyət və tarixi mədəni irsin qorunması sahəsində layihələrə, turizm, şəhər salma və infrastruktur sahəsində layihələr vasitəsilə regional inkişafa, elm sahəsində layihələr və texnologiya, səhiyyə, eləcə də agroekologiya yatırım edilib. Vardanyan Qarabağda müxtəlif layihələrə 8 milyon dollar sərmayə qoyub. O, Qarabağa köçməzdən xeyli əvvəl yatırım etməyə başlayıb. 2008-ci ildə Böyük Arsaq Toyu layihəsi həyata keçirilib və eyni vaxtda 700-ə yaxın cütlük evləndirilib. Vardanyanın iştirakı ilə 2017-ci ildə Müşkəpat kəndindəki Müqəddəs Məryəm kilsəsi, 2019-cu ildə isə Şuşa şəhərindəki Gövhər Ağa məscidinin bərpası başa çatdırılıb. Beynəlxalq UVC Dilijan Məktəbinə ümumi 190 milyon dollar xərclənib. Süzgidən Beynəlxalq İnternat Məktəbi 2014-cü ildə yaradılıb. Tatevin intibahına isə ümumi olaraq 34 milyon dollar xərclənib. Layihəyə xeyriyyə investisiyalarının məbləği, Vardanyanın ailəsinin vəsaitləri və 11 ölkədən 160-dan çox donor cəlb olunub. Avrora mükafatına ümumi xərclərin məbləği 68 milyon dollara çatıb. Humanitar təşəbbüsə isə 2015-ci ildə başlanılıb. Matena Beynəlxalq Liderlik və Peşəkar İnkişaf Məktəbinə isə ümumi olaraq 350 min dollar xərclənib. Layihənin təsisçilərinin adı açıqlanmır. Vardanyanın ailəsi məbləğin yalnız bir hissəsini verib. Məktəb 2021-ci ildə təsis edilib. Baş ofisi İrəvanda yerləşir.